Və anonslardan dərhal sonra son dəqiqə xəbərini diqqətinizə çatdırmaq istəyirik. Fevralın 28-i səhər saatlarında Azərbaycan ordusunun əskəri Pənahov Ruslan Eldənizoğlu Laçın rayonu ərazisindəki xidməti mövqelər arasında hərəkət edərkən əlverişsiz hava şəraitində istiqaməti itirərək azıb. Bununla bağlı Müdafiə Nazirliyi məlumat verib. Qeyd olunub ki, hərbi qulluqçunun tapılması məqsədi ilə dərhal başlanılan axtarış tədbirləri davam etdirilir. Hadisə ilə bağlı ictimaiyyətə əlavə məlumat təqdim olunacaq. Buna dair ilkin olaraq erməni mediası da məlumat yaymışdı və həmin şəxsin saxlanıldığını demişdi. Hazırda isə Müdafiə Nazirliyindən məsələyə münasibət bildirilib. Bir daha həmin xəbəri diqqətinizə çatdırmaq istəyirəm. Fevralın 28-i səhər saatlarında Azərbaycan ordusunun əskəri Pənahov Ruslan Eldənizoğlu Laçın rayonu ərazisindəki xidməti mövqelər arasında hərəkət edərkən əlverişsiz hava şəraitində istiqaməti itirərək azıb. Bu barədə Müdafiə Nazirliyindən xəbər verilib və qeyd olunur ki, hərbi qulluqçunun tapılması məqsədi ilə dərhal başlanılan axtarış tədbirləri davam etdirilir və hadisə ilə bağlı əlavə məlumat da ictimaiyyətə təqdim olunacaq. Müdafiə Nazirliyinin təqdim etdiyi həmin məlumatı təqdim etdik, daha doğrusu diqqətinizə çatdırdıq və buna dair detalları da bir neçə dəqiqə sonra müzakirəyə çıxaracaq. Azərbaycan ordusunun əsgəri əgər azıbsa və bu istiqamətdə Azərbaycan tərəfi dərhal işə başlayıbsa, bundan sonra Ermənistan bundan Azərbaycana təzyiq vasitəsi kimi istifadə edə bilərmi? Həmin şəxsin mübadiləsi istiqamətində hansı tədbirlər icra ediləcək? Müdafiə Nazirliyinin təqdim etdiyi məlumata əsaslansaq, dərhal bu istiqamətdə işlərə başlanılıb və ictimaiyyətə də əlavə məlumat təqdim olunacaq. Bir daha qeyd edək ki, hadisə bugün səhər saatlarında baş verib və Azərbaycan ordusunun əskəri Ruslan Pənahov Laçın istiqamətində azıb və hava şəraiti səbəbindən bu hadisə baş verib ki, detallar barədə yəqin ki, irəliyən dəqiqələrdə də məlumat təqdim olunacaq. Biz də sizin diqqətinizə çatdıracaq, geniş müzakirəsini də aparacaq. Bundan Azərbaycana qarşı hansı formada istifadə oluna bilər və sülh danışıqlarının getdiyi bir vaxtda Berlində xarici işlər nazirləri səviyyəsində görüşün reallaşdığı bir vaxtda, yəni reallaşacağı bir zamanda bu hadisənin baş verməsi proseslərə hansı formada təsir göstərə bilər? Bununla bağlı siyasi müstəvidə də müzakirəmiz olacaq.